Türkiye'nin Bodrum şehrindeki yanğının nəzarət altına alındığı açıklanıb. Yeniyavaz.com haber verir ki, bu barədə ölkənin kənd təsərrüfatı və meşə naziri Bekir Paktimirli Twitter'da yazıb. O, 28 iyuldan 1 avqusta qədər ölkədə baş vermiş 112 yanğından 107-nin söndürüldüyünü bildirib. Qalan 5 yanğının söndürülməsi üçün səylərimizi davam etdiririk. Qeyd edək ki, indiyə kimi yanğınlarda 6 nəfər həlak olub. Azərbaycanda həm texnika, həm də peşəkar canlı heyət göndərərək yanğınların nəzarətə götürülməsinə yardım edir.